OTV-yə yeni bir müsahibə, OTV-də maraqlı bir söhbət, maraqlı bir müsahibə izləyəcəksiniz. Əlbəttə ki, bu böyük bir konsertin başlanğıcıdır. Səhnəmizin gözəl leylisi, əməkdar artist Gülistan Əliyeva öz solo konserti ilə sevənlərinin görüşünə gəldi. Küləyin nəmi gəldi, yaşlı kalla gözlərim, ayrılıq nəmi gəldi. Əməkdar artist səhnə öncəsi təəssüratlarını OTV maqazinlə bölüşdü. Çox fərqlidir. Ümumiyyətlə, mən həmişə fərqli bir üslubda konsert eləməyi sevirəm və bu dəfə də bu biraz innovativ bir şeylər istəmişik eləmək. Xalq çalğıları ilə estrada qrupunu, yəni xalq qrupu ilə estrada qrupunu birdən miks eləmişik, sintez formasında bir nömrələr hazırlamışıq. İnşallah tamaşaçılarımıza təqdim edəcəyik. Konsertdə bilirsiniz, əslində elə ifaçının hər dəfə səhnəyə çıxması özü yenilikdir. Bəli, yeni muğam kompozisiya olacaq, yeni mahnılar olacaq ki, hansı ki onlar açıq konsertlərdə heç vaxt səslənməyib. Yəni birinci dəfədir onlar açıq konsertdə səslənəcək mənim. Hansı ki, çox eşidilib, amma heç vaxt açıq konsertdə oxumamışam onları. Və olacaq ki, o mahnılar ki, məni populyar edən mahnılar, yəni çox olsa da kliplərim var o mahnılara, yəni bunlar olacaq. İnşallah. Konsertdə bizi hansı sürprizlər gözləyir? İnşallah olacaq, böyük sürpriz qonağım da olacaq və sürpriz qonağımız olacaq. Onunla tək, yəni ikimiz bir şey ifa edəcəyik səhnədə. Bu da çox maraqlı bir sənətkarımızdır. İnşallah görəcəksiniz. Müğənni bugünkü konsertin onun üçün önəmindən də danışdı. Əslində bu konsertim elə teatrdakı fəaliyyətimin 20 illiyinə həsr olunubdur. 20 teatr səhnəsində belə Fahiş sevgisi adlanır və bir tamaşaçılara bir hesabat, növbəti dəfə onlar qarşısında bir hesabat. Səhnəmizin leylisini sənət yoldaşları da bugünkü konsertdə yalnız buraxmadılar. Sənətkarlarımızın əməkdar artist olan arzularını gəlin bir gezləyək. Bugün inşallah gözəl bir konsert olacaq. Gözləyirik Gülistan xanımın qəşəng uğurlar arzulayıram, can sağlığı arzulayıram. Gülümüz, güldən də gözəlimiz Gülistanımızın konsertidir. Mən sevə-sevə gəlmişəm. Bilirsiniz, Gülistan xanımın hər zaman repertuarı maraqlı olur, zəngin olur. Eşidilməyən, unudulmuş mahnılarımızı oxuyur. Həqiqətən, gözəl ifası ilə, gözəl səsi ilə biz dəstəkləyik, bu gün onu dəstəkləyə yanında olaqmızdır. Sevə-sevə gəlmişik. Gülistan xanım buna layiqdir. Gözəl ürəyi var, gözəl qəlbi var, gözəl səsi var. Bugünkü konsert deyəndə ki, ucqar bir rayondan gələsən, Respublikanın mərkəzində, dövlət səviyyəsində bir konsert verəsən opera balet teatrında, bu hər adamın işi deyil. Yəni, Gülistan xanımın zəhməti ilə istidadı birləşib, ağılı ilə birləşib, bu konsert bir mütərəqqi konsert kimi mənim gözümdə belə canlanır. Gülistan xanım uzun illər bu teatrda işləyir və mənim ərəb zəngim olub Şah İsmayılda. Gülistan xanım yaxşı müəllimədir. Gülistan xanım yaxşı həmkardır. Mən ona böyük hörmət və ehtiramım var. Onun tərbiyəsinə görə çox istəyirəm onu mən və arzu edirəm ki, onun bugünkü konserti ona bir daha baş ucalıq gətirsin. Arzulayıram ki, müvəffəqiyyətlə keçsin. Xanəndənin arzusu odur ki, yüksək səviyyədə tamaşaçıların qarşısına çıxsın və yüksək səviyyədə konsert keçsin və bütün heyətə uğurlar arzulayıram. Gülistan xanım, sizə də uğurlar arzulayıram. Əvvəla onu təbrik edirəm bugünkü gün münasibəti ilə və biz sənət yoldaşı olaraq gəlmişik Gülistan xanımı burada dəstəkləyək. Tək mən yox, bu sənət yoldaşları hamısı mənəvi olaraq bugün dəstək kimi gəlib alqışlayırıq. Gülistan xanım çox çalışqan bir xanımdır, öz sənətin sevən bir xanımdır və repertuarı həddindən artıq, həddindən ziyadə deyək, zəngin və hər zaman
hər bir mahnıya, təsnifə, muğama hazır olan bir xanımdır. Mən onu alqışlayıram, o gün olsun inşallah. Heydər Əliyev adına sarayda konsertlər qursun. Gündür bizim gözəl sənətçimiz, gözəl xanımımız Gülistanın solo konsertidir. Əlbəttə Gülistan öz sesi ilə, öz ifasılıq sənəti ilə xalqın məhəbbətini qazanan müəllimlərdəndir. Mən arzu edirəm bu xalqın məhəbbəti həmişə daha da artsın. Uğurlar arzu edirəm. Daha sonra müğənni səhnəni öz duet ortağı ilə bölüşdü. Sonda biz də əməkdar artisti bu günkü sənət nümayişinə görə təbrik edirik.